rayonundaydım, Cocuq Mərcanlı qəsəbəsində. Özünüz də bilirsiniz ki, Qarabağa giriş qapısıdır Cocuq Mərcanlı. İlk köçürləndi prezidentimiz oranın tikintisini, oranın gözəlliyini və insanlar gözünü yaş... Təsəvvür edirsiniz, Cocuq Mərcanlıda aptek yoxdur. And olsun Allaha, and içirəm sizə ki, inanasız, bilirəm mənə inanırsınız. Sadəcə o ürəyim yandı. Yaşlıqa, Cocuq Mərcandan insanlar, cavan nəsil, hamısı köç edib, çıxıb gedib. Qalanlar yaşlılar. Mən çəkmişəm onları, işıqlandırmışam. Kemal Həsən o, qulaq asın. Deməli, nə qədər torpaq sahələrini Oqtay deyə bir şəxs, Kemal Həsənov, Cəbrailin icra başçısı, hamısını verib Oqtaya, Oqtay əkir həmən sahələri. Bir insana təsəvvür edin, şəhid ailəsinə, şəhid ailəsinə bir hektar torpaq vermir. Siz baxın, axı, nəzərdə olan Cəbrail kimi bir rayonda Kemal Həsənov deyir ki, necə inanırsınız, artıq o Cəllabadı idarə edən, nədir, adı yadımdan çıxdı, Kərəm Həsənovun yerini alıb Kemal Həsənov, inanın. Deyir ki, mənəm siz heç nə eləyə bilmərsiniz. Mənə deyirlər ki, Cocuq Mərcanlı qəsəbə. Deyir ki, sizi polislər tutacaq. Başçı bu dəqiqə sizi tutduracaq. Orada getdim, mən nə aşkar etdim. Bir dənə muzey. Çox sevindim. Nə gözəl muzeydi, həyəti, bacı. Dedim, yəqin şəhidlərimizin burada xatirələri var, şəkilləri var. Muzey tor bağlayıb. 10 müzeydən 4-5 nəfər həmin icra başçısının adamı maaş alır. Amma o müzey heç bir zaman qapısı açılmadı. Ona aptek etmək olmazmı? O insanlar oradan, xəstə qadınlar, orada qalan yaşlılardır. Heç kəs qalmayıb. Biz gedən günü mina partladı bir çoban at üzərində, tank əleyhinə olan minaya düşdü və tikə-tikə oldu, öldü. Və nədir onların problemi? Siz bunu işıqlandırsanız, o qədər sizə dua edərlər ki... İşıqlandırırsınız. Məlahit xanım, qəbirsanlıq. Qəbirsanlığa Kemal Həsənov bunları bıraqmır. Anama kağız verib ki, anama kağız verib ki, tam minadan qəbirsanlıq təmizlər. Kemal Həsənov bunları qəbirsanlığa bıraqmır. Görün, niyə? Niyə? Qəbirsanlığın arxa tərəfində 40 hektar yer var. O 40 hektar yeri, o əkib becətmək üçün təzə ölülər. Anama oranı təmizləyib. Bunlar oranı artıq sahədə kimi öz şəxsi mənafələrini istifadə edir. Orada təzə qəbirlər basırılmasın, qəbirsanlıq genişdirilməsin və oran əksin Füzulinin bir kəndi var. Siz gedin ora, artıq Füzulinin kəndi bunları orada meyit bastırmağa qoymur. Mənə sual edirlər, xanım, bəs bizim ölümüz öləndə hara para? Mən onlara nə dedim? Lap belə məni necə qiymətləndirsələr də dedim. Dedim, qoyun maşına, aparın qoyun icra hikmətinin qabağına. Kemal Həsənova deyin, bu bizim ölümüz, götür harada istəyirsən, orada dəfn edin. Artıq harada bastıracaqsın? Həyətdə bastırası deyirlər, yandırası deyirlər. Bunları qəbirsanlığı, anamanın kağızını mənə gör, söz tapmır. Qəbirsanlığı əkib becərmək üçün. Yəni ki, biz, cənab prezident deyir ki, mənə səsinizi çatdırın. Məsələn, bizi bir ara jurnalistikadan çıxartmaq istədilər. Mən jurnalistika demirəm, mən şəxsi nəzarət, ictimai nəzarəti gücləndirir. Hər bir vətəndaş ictimai nəzarətçidir. Hər bir vətəndaş ictimai nəzarətçidir. Hamı bizim kimi öz hüququnu müdafiə etsə, ən azından çalışsa, bu məmurlar bizim üstümüzə gələ bilməz. Heç bir zaman. Mən ona görə deyirəm, İfadə xanım, çox adam deyir ki, məsələn, hərə əlinə bir telefon alıb, hərə əlinə bir telefon alıb. Ən çox qorxduqları məqam odur, biləsiniz. Və onlardır. Və mən tamaşaçılarıma da üzümü tutub deyirəm ki, çəkinməyin. Hadisə olan zaman, əlinizdəki telefon, telefonun bir şeydir ki, həmişə, hər zaman əlindədir də. Əlindən yerə qoymursan, yatanda da əlindədir. Yəni, dərhal çəkin, çəkiliş aparın. Deməli, siz təsəvvür edin ki, uzun illər xaricdə, Azərbaycanda treninglər aparıb, vətəndaş jurnalistikasını inkişaf elətdirirdilər. Bilirsiniz, bunun bir tərəfi də hara söykənir? Məhz məmur özbaşınalığının qarşısını almaq üçün. Əgər mənim tutaq ki, bir Xural TV olaraq, biz iki əməkdaşdan ibarətik də, Əvəz bəy də içərdə də öz-öz bilirsiniz. Bizim imkanlarımız yoxdur rayonlara, başqa yerlərə adamları göndərək. Düzdür mü? Düzdür. Amma həmin o rayonlarda yaşayan adamlar qorxmadan, çəkinmədən, mən çox xahiş edirəm rejissorumuzdan, qaynar telefonu zəhmət olmasa nömrəni qeyd edin orada chat bölümündə, hamı da paylaşsın. Bəli. Yəni, kimin nə problemi varsa çəkin göndərin.
Çəkin, nə lazımdırsa deyin, şikayətinizi bildirin, biz də ictimailəşdirək. Yəni, bunun başqa yolu yoxdur. Bizim topumuz yoxdur, topxanamız yoxdur. Biz deyək ki, əlimizə topu aldıq, getdik, kimisə vuracaq, hər məsələni həll eləyəcək. Bu dövlətdir. Dövlətin özünün qurumları var. Zəhmət çəksin həmin qurumlar, necə deyirsiniz, maaş alırlar. Hələ rüşvəti demirəm ha. Maaş alırsa, siz ora obyekt kimi baxırsınız, ata-baba yeri kimi baxırsınız. Zəhmət çəkin, vətəndaşın problemini həll eləyin. Eləyə bilmirsiniz, çıxın gedin, bir başqası gəlsin. Mənə tam, inanırsınız, biz vətəndaşın problemini işıqlandırmağa çıxanda, biz jurnalı, biz bilirsiniz ki, biz oturaq deyilik. Biz hər zaman vətəndaşın yanındayıq və nəzarətçiyik biz. Prezidentin o dediyi ictimai nəzarətçiyik biz. Biz onun yanında onda nə edirlər? Polislər bizim şəkilimizi çəkir, harasa atır. Da bilmirəm haratır. Bilsəm də demirəm. Niyə? Siz də pozada zada belə deyəsiniz. Bəli, bəli, bəli. Yaxşı çəkirlər. Dururuq. Deyirəm ki, deyirəm bir saçımı dadımı düzəldim, yaxşı çəkəsən. Burada hansı jurnalistlərdir? Hansı jurnalist bunu çəkdi? Üstünə getdi. O jurnalistin üstünə getsin. Niyə bütün mətbuatı sustura bilmədi? Mən yenə deyirəm ki, adam başına iki polis. Bax, belə deyirəm, belə deyəcəm elə. Düzəltdiyinizə insanların problemlərini düzəldin. İnsanların problemlərini həll edin. İnsanları çoxaltmayın. O çıxan insanları azaldır. Çoxalacaq, çox artır. İnanın, mən and içirəm sizə ki, get-gedə narazı kütlə artır. Narazı kütlə, heç bir problem həll olunmur. Heç bir şikayətçi qəbul olunmur. Heç bir icra başçısı, heç bir kəsi qəbul etmir. Prezident aparatının qabağına gedirlər, polis içəri şəhər metrosunun qabağında. Qarşıların kəsir, təzə bir qəbul şöbəsi yaranır. Ora gedən kimi polislər tökülür. İtəliyirlər, kənarlaşın, orada da qəbul etmirlər. Daxilişlər Nazirliyinin qabağına gedirlər, yaxın gedə bilmərsən. Baş prokuraturan qabağına gedirlər, qoltuğunda kitab bir kişi var. Düşür, aparır, o da birinci mərtəbədə qəbul şöbəsində uzun müddət polisdə işləyib, bilmərəm, prokuraturada işləyib bir kişi var. Arxaya sökənib belə özündən razıcasına nəyə gəlmirsən, ged otur, bitkə çörəyini tapırsan ye. Mənim özümə deyib bunu. Mən eşitmişəm, gör, mən ona cavab verirəm, ancaq adi vətəndaş, həyatdan əl üzür, bilirsiniz nə qədər cavanlar axın edir, mənə nə qədər insanlar müraciət edir ki, biz Azərbaycandan necə çıxa bilərik, bizim savadlı gənclərimiz, bizim gənclər, 10 milyon əhal, niyə getməlidir xaricə, niyə getməlidir xaricə, bizim dövlətimizdə yaşamaq üçün, yetərincə gözəl günlər görmək üçün hər bir şeyimiz vardır, vardır, həqiqətən. Bilirsiniz, bu günləri Azərbaycan baxmayaraq ki, bütün iqlimlərin ən azından 9-u var, yerin altı da, üstü də, hamısı qızıldır. Əmbə baxmayaraq nəzarət sistemi itifdir. Bu günləri, məsələn, prezident deyir ki... Heç kəsin bəli, sahəsinə girmir. Bəli, prezident deyir ki, siqnal verin, çünki artıq paravoz, gəmi, artıq samolyotla da siqnal verirlər. Artıq prezidentə çatmaq üçün o qədər trampolinlər qoydular və yaxud da eşidirsə, mütləq ki, vətəndaş bugün prezidenti seçibdirsə və prezident də daimi olaraq vətəndaşın lideri olaraq başında olmaq istəyirsə, ən azından reaksiya verməlidir 57-ci maddiyə əsas. Mən keçən il üçün bir dənə etiraz səsimi qaldırmışdım ki, Azərbaycan bayrağının baxmayaraq hörmətsiz yanaşılmasıyla bağlı prezident aparatına qalxan hissədə yerə asfalda böyük Azərbaycan yazmışlar və bayrağı da atmışdılar yerdə. Əməz bəy onu nədir danışdı o haqda? Əməz bəy onu əməlli başlı təmin edir. Mənə dedilər ki, sənin nə var? Dedim ki, axı biz bu bayraqdan ötürü deyirik ki, şəhidlərimizin qanı var. Şəhidlərimizin qanı var. Və məsələn, bu gün üçün Azərbaycanda qəsdən eləyirlər. Bəli, bəli. Başqa adı yox. O milli qoruğu aşağı salınmasın. Milli qorumuza da toxunurlar, belə ləyaqətimizə də, dövlətçiliyimizə də, hər şeyimizə toxunurlar. Mən bir dənə bir söz deyəcəm. Bu günlər Azərbaycanda iş qaldırılan bayraq haradaydı? Bayraq meydanımızda. Amma bu neçə ildə bu bayraq meydanında hələ bayraq dalğalanmır. Çox maraqlı bir sualdır ki, bu bayraq dalğalanmır. O bayrağın niyə dalğalanmaması? Nə baxdan müraciət edirsən, deyilir ki, bayraqdan ötürü küləyə görə yendirilib. Azərbaycanda külək bitmədi. Milyonlar getdi. Bəli. O bayraqdan, o bayraqla bağlı olaraq yeyintisindən, hətta Park Bulvardan müdürü də, bir çox adamlar da həbs oldu. Demək olar ki, bugün Azərbaycanda əgər 12 milyard yeyisənsə, sana 12 il iş verirlər. İçəridə də bir iki mərtəbə ev, içəridə biznes, hər cür şəraitim var. Yəni, biziz nədən irəli? Bax, vətəndaş olaraq mənim bu günləri bu torpağa borcum varsa da, elə varsa da, mənim var köhnə padsovet zamanına. Amma bu mənim evladımın bu torpaq üçün borcu yaşanmır. Çünki görünmür. Niyə? Əgər, üzr istəyirəm, hamiləlik dönəmində konsultasiyada
meyvəsi, vitaminləri hamısı pulsuz verilmir ki, yalanlar hamısı puldur, rüşvətdir. Keçdiniz doğum evi pulla, girdin bağça pulla, girdin məktəb pulla, ali təhsil pulla, ev almaq istəyirsən pulla. Hər şey pulla, sonra deyirlər vətənə borcu var. Bəli, qəbir də pulla. Yəqin havanı hesablayırlar da. Onu da bizə pulla verirlər. Valla o da bizə pulla. Niyə? Məsələn, pulsuzdur deyə təmiz vermirlər. Allahın bizə bəxş elədiyi təbiətimiz var da. Gör, qoruğu eləyiblər indi, hansı ki, həmən qoruğa giriş pullandır. Yəni, burada artıq oksigeni də pullan edirlər. Hətta Maral Gölü də dedilər bir ara, ki, bilməm, axışlar açmadılar, xəbərim yoxdur. Məsələ, özləri gedirdilər, yüksək vəzifəli şəhərlər. Bəli, mən bir... Yəni, burada dincəliklər, amma sadə insanlar... Mən bir şikayətlə bağlı olacaq demək istəyirəm. Bu günləri, bax, Murov adlı bir şirkət var, tikinti yol şirkətidir. Təsəvvür edirik ki, işçini, kadrlar şöbəsinin rəhbərini evinə qeydiyyata düşüb, milyonlarla pul ayırdırıb ora, elə bil ki, də yolun düzəlməsi üçün pul ayrılıbmış. Müdür gəlibdir, evdə işçinin evinə qeydiyyata düşübdür ki, mənim yerim yoxdur qeydiyyata, sənin evinə düşüm və seyfini qoyub ora və ağır cinayətdə, cinayətlər mərkəməsində buna cinayət işi qaldırılıbdır ki, qıza, axıcbasa seyfdən də 1 milyon pulu sən aparmışsan, sənin evində olub seyf. Qısa nə seyfi təhvil verilmiyib, seyfi boşaldım var, deyirəm ki, qıza, qoy sən evində dursun. Büdcədən pulun silinməsi üçün, hansısa birini bədbaxt eləmək üçün biz kasıb edirik. Yox, iş məhkəmədədir. Bu məhkəmədə qıza iş verdilər. Qıza iş verdilər, nədir beləncə, hətta hakimin birisi rəhmətə də deyib. Olur, o qədər gözümüz açıq oldu ki, valla. Mələk xanım, prosesi verəmən gedəndə, söz verir.